Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aprelin 11-i saat 16:20 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Gorus rayonunun Dığ Yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətindəki üzbəüz mövqelərini müxtəlif çaplı silahlardan istifadə etməklə atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, daha sonra qarşı tərəf mina atan və iri çaplı plemotlardan da istifadə etməklə mövqelərimizi atəşə tutmaqda davam edib. Hərbi qulluqçularımızın sayıqlığı nəticəsində Ermənistan tərəfinin təxribatının qarşısı qətiyyətlə alınıb, atəş mövqeləri susturulub. Ordumuz tərəfindən görülən cavab tədbirləri zamanı Ermənistan Silahlı Qüvvələrinin bölmələri xeyli sayıdə itki verib. Hazırda qeyd olunan istiqamətdə nisbi sakitlikdir. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Ermənistan tərəfinin təxribatının qarşısını alarkən Azərbaycan ordusunun hərbi qulluqçuları Zalov Vidadi, Nizami oğlu, Həsanov Elşad, Qabil oğlu və Tağıyev Səbuhi, Gündüz oğlu şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid hərbi qulluqçularımızın yaxınlarına dərin hüzünlə başsağlığı verir. Allah rəhmət eləsin.